Biz keçən dəfə ayaq yoluna girərkən oxunan duanı götürdük. İndi isə ayaq yolundan çıxarkən oxunan duanı müəllif rahimehullah Ğufranəkə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm aşinamızdan gələn rivayətdə deyir ki, ayaq yolundan çıxarkən Ğufranəkə deyərdi. Ğufranəkə yəni bağışla, səndən bağışlanma diləyirəm. Və məğfirət sözü qeyd olundu ki, iki mənanı özündə əhatə edir: örtmək və qorunmaq. Yəni, insan Allahdan məğfirət istədiyi zaman dünyada və axirətdə eyiblərinin örtülməsini, günahlarının örtülməsini Rəbbindən istəyir. Yəni, rüsvay olmamağı istəyir. Və ikincisi isə qorunmağı. Nədən qorunmağı? Günahın cəzasından, günaha görə hesaba çəkilməkdən qorunmağı istəmiş olur. Yəni, əgər Allah Teala insanı bağışladısa, artıq bütün bunların hamısından salamat olur, salamat qalmış olur, həm rüsvayçılıqdan və həmçinin günahların cəzasından. Və bundan sonra biz götürdük ki, insan ayaq yoluna girdiyi zaman, yəni onun istiğfar diləməsinə, Allahdan bağışlanma diləməsini gərəkdirən nədir? Məgər o günah mı işləmişdir? Yəni, alimlərdən bəzisi deyir ki, yəni o günah işləməmişdir. Lakin ayaq yolunda olduğu zaman Allahı zikr edə bilmədiyi üçün, çünki ayaq yolu Allahı zikr etmə yeri deyil və ona görə bağışlanma diləyir. Yəni, bu müddət ərzində, yəni səni zikr edə bilmədiyim üçün məni bağışla. Bu hikməti gətirmişlər, hikmətlərdən biri budur. Və yenə insan deyə bilər ki, insanın bu müddət ərzində zikr etməməsi belə, yəni günah sayılmır. Nə üçün yenə bağışlanma diləyir? Yenə cavab olaraq deyilir ki, yəni istiğfar, bağışlanma diləmək yalnız günaha görə olmur. Vacibi tərk edərkən, haram əməl işlədiyi zaman insan istiğfar edir və həmçinin bəyənilməyən bir iş gördüyü zaman yenə istiğfar edir, bağışlanma diləyir və həmçinin müstəhəb əməli, yəni bəyənilən bir əməli insan etmədiyi zaman da yəni ondan istiğfar tələb olunur və həmçinin insanın qəflətdə olduğu zaman bu da istiğfarı tələb edən hallardan sayılır. Yəni, insanın Allahı zikr etməyi qəlbi, dili ilə və əzaları ilə tərk etməsi də bu qəflət sayılır və buna görə də insan Rəbbindən istiğfar diləyir, bağışlanma diləyir. Və kimsə deyə bilər ki, insanın zikri tərk etməsi, yəni Rəbbini zikr etməməsi bəzi alimlərə görə yəni əmr olunmuşdur. Yəni bu Allahın əmridir. O əmri tərk etmiş sayılır. Fəkeyfə yəsmə likavni qad tərəkə zikrə fi mavzu və mə'murun bi tərki fihi və imtithələ əmrallah. Yəni belə gətirirlər ki, yəni insandan şəri baxımından ayaq yolunda zikr etməyi tərk etmək ona əmr olunub ki, yəni ayaq yolunda zikr etməsin. Və bu insan da onu tərk etdiyinə görə, yəni Allahın əmrinə görə, şəriətdə gələn əmrə görə tərk edib. Yəni buna görə nə üçün istiğfar edir? Yəni bəzi elm əhli cavab olaraq deyir ki, huvə tərku bi əmri şər, yəni onu tərk etməsi zikri şəriətdə gələn əmrə görədir. Lakin hədə duxul iləl xələ, lakin o insanın ayaq yoluna girməsi isə öz ixtiyarı ilədir və orada bir növ öz istəyi, ixtiyarı var. Duxul xələl əllədi yətərattab alə tərku zikr və həmçinin insan öz ixtiyarı ilə girdiyi zaman zikrin tərk olunması hasil olur. Yenə burada bu məsələləri gətirərkən yenə deyilmir ki, bu cavablar çox dəqiq cavablardır və sadəcə burada bir mesaj çatdırılır ki, yəni baxın necə naslar gətirilir və yaxud da iradlar gətirilir və yaxud da alimlər bu gələn məsələləri necə incə şəkildə yönəldirlər. فيقول غفران عند من يقول إن هذه هي العلة أنه ترك الذكر في هذه المدة. Yəni bəziləri gətirir ki, nə üçün istiğfar edir? Çünki bu müddət ərzində
Allahı zikr etməmişdir. Yaxşı, məgər onu tərk etməsi Allahın əmri ilə deyilmi? Və hətta Allahın əmri ilə olsa belə, yenə cavab olaraq gətirirlər ki, insanın orada girməsi öz ixtiyarı ilədir, öz seçimi ilədir. Yəni, insan öz seçimi ilə artıq bu zikri tərk etmiş olur. Bəs buna görə insana eyib varmı? Xeyr, eyib yoxdur. Lakin zikr halı isə, insan Rəbbini zikr etməsi isə daha kamil bir haldır. Yəni, insanın ayaq üstə olarkən, oturduğu zaman, uzandığı zaman Allahı zikr etməsi daha üstün, kamil bir hal sayılır. Və burada da insan az bir müddət Allahın zikrindən yayındığına görə çıxdığı zaman Ğufranək deyir. Yəni, məni bağışla. Yəni, yenə burada qeyd eləmirik ki, cavabın həqiqətən, alimlər gətirib bu cavablar tam dəqiq bir cavablar olması məsələsi deyil. Yəni, baxın, onlar necə məsələlərə yanaşırlar, dəlillərə yanaşırlar. Yəni, zikr məsələsi nə qədər mühüm olduğunu ortaya qoyurlar. Əgər insan ayaq yolunda olduğu zaman zikirdən qafil olursa, bundan da böyük hallar var. İnsan ayıq olduğu halda zikir edəcəyi bir yerdə zikir etməməsi və dilinin quruması, yəni Allahı zikr etməməsi görün daha şiddətli sayılır. Və bundan sonra görürsən ki, insan qəlbi ilə, əzaları ilə, dili ilə Allahı zikr etmir və deyir ki, mən qəlbim sıxılır, sıxıntı hiss edirəm. Əlbəttə ki, bunu deməsi, insanın zikr etmədiyi zaman sıxıntı keçirirəm deməsi çox qəribə deyil. Qəribə deyil. Lakin qəribə olan isə orasıdır ki, insanın heç sıxıntı keçirməməsidir. Təəccüblü olan budur. İnsan zikir də etmir və heç bir sıxıntı da hiss eləmir. Yəni, belə insan üçün qorxu var ki, bu istidrac ola bilər. İstidrac ola bilər. Yəni, tədricən əzaba sürüklənməsi. Və bəzi elm əhli isə deyir ki, Ğufranəkə deyilməsi o baxımdandır ki, Allahın onun üzərində olan nemətini hiss etdiyinə görə Ğufranək, Allahım məni bağışla deyir. Allah Teala ona ruzi vermiş, onu yedirmişdir və bundan sonra onun çölə çıxmasını da asanlaşdırmışdır. Baxın, əgər onun yediyi çölə çıxmazsa, onun boşluğunda qalarsa, çıxarda bilməzsə, hansı ki, orada nə qədər xəstəliklər və zəhərlər vardır və o çıxdığı zaman o zəhərlərdən təmizlənir insan. Onda görün insana nə ola bilər, nə hasil ola bilər. İstəyir su yolu olsun, istədiyi yeri olsun. Yəni, görün, başına gələn insanlardan bunu soruşun. Necə insanlar bununla sıxıntı keçirirlər. Yalnız buna düçar olanlar bilir, necə də ağır bir məsələ olmasını. Hətta bəzi yaşlı insanlarda da həzm cihazı zəifləyir və yeməyi yaxşı həzm edə bilmir və bəzən bir həftə ayaq yoluna çıxa bilmirlər. Və bundan sonra da nə qədər əziyyət çəkirlər. Həqiqətən bu özlüyündə bir nemətdir, əzəmətli bir nemətdir. Gərək ki, insan bunu hiss eləsin. Yəni, bu neməti də hiss edən insan deyir ki, Ğufranək, ey Rəbbim məni bağışla. Yəni, ey Rəbbim məni bağışla, mən bu nemətin şükrünü dərk edə bilmərəm, verə bilmərəm. Yəni, nə qədər desəm də, nə qədər sərf etsəm də, xərcləsəm də, əməl etsəm də, mən bunun şükrünü ödəyə bilmərəm. Və həmçinin baş vermiş hadisələrdən birində də keçir ki, moizə, nəsiyyət edənlərdən birisi xəlifənin yanına girir. Xəlifə ona deyir ki, mənə nəsiyyət et, mənə moizə et. Və xəlifənin də əlində
bir stəkan su olur. Bir qədəh su olur və deyir ki, əgər sən bunu əldə edə bilməsən, onu əldə etməyin üçün nə edərsən? Hansı ki, o xəlifənin mülkü Çindən İspaniya, yəni Əndəlüsə qədər idi. O qədər mülkü var idi. Yəni, o qədər ərazini idarə edirdi. Və o da deyir ki, mən mülkümün yarısını verərəm suyu əldə etmək üçün. Və ona deyir ki, yaxşı, sən bu suyu nuşucanlıqla içir. Və sonra deyir ki, əgər bu içdikdən sonra bunu çıxarda bilməsən, nə edərsən? Yenə deyir ki, mən mülkümün digər hissəsində verərəm ki, onu çıxarda bilim. Əlbəttə, insan mülkünün hamısını da verər. Amma burada deyir ki, mülkünün yarısını verərəm. Və o da deyir ki, mulkun yezhabu bi şərbəti ma'in. Yəni, ən-nisf hədihi şərbə, əv yeşrəbə və nisf thani fit-təxallus. Yəni, mülk, hansı ki, onun yarısı bir qurtum suya görə gedirsə və digər yarısı isə ondan xilas olmaq üçün insan xərcləyirsə, yəni, o mülk ona bağlanmamağa layiqdir. Yəni, insan ona bağlanmamalıdır. Əgər onun bir yarısı onu içmək üçün gedirsə, onu əldə etmək üçün və digər yarısı isə ondan xilas olmaq üçün xərclənirsə, yəni onun nə qiyməti vardır? Və həmçinin bizdən birinə də bu sual verilsə, insan nə deyər? Deyər ki, hər şeyi mən xərcləyərəm. Üzərimdə olan paltarımı da verərəm, hətta borc alaram ki, yəni o suyu içə bilim, sonra ondan xilas olmaq üçün. Və buna görə də insan ayaq yolundan çıxdığı zaman deyir ki, ya Rab, ənə mə udriku şükrə hədin yəmə. Məni bağışla, mən bu nimətin şükrünü verə bilmərəm və bu müqəssirliyimə görə, yəni bu şükürdə olan müqəssirliyimə görə məni bağışla. Yəni, görəsən biz bunları hiss edirikmi? Və elm əhlindən bəziləri üçüncü cavabı vermişlər. Onlar da deyirlər ki, burada bir günah yoxdur. فَلَمَّا حَصَلْ لَهُ التَّخَلُّصُ مِنْ هَذَا الَّذِي يُثْقِلُ الْبَدَنِ فَاسْتَرَاحَ مِنْهُ وَتَخَفَّفَ. Hansı ki, onun bədənini ağırlaşdıran bir şeydən insan xilas olduğu zaman yüngülləşir, rahatlaşır və Allah Teala'dan necə rahatlaşdığı kimi, yüngülləşdiyi kimi onun çiynindən də günahların tökülməsini istəyir. Onun belini bükən, ağırlıq verən günahlardan da yüngülləşməsini Rəbbindən istəyir. Elə bil ki, bununla insan iki şeydən xilas olmuş. Həm hissi bir məsələdən, ondan xilas olmaqla, ikinci isə mənəvi bir məsələdən, o da günahların zərərlərindən. Bunlar, günahlar insanın qəlbinə ağırlıq verir və insanın yediyi, içdiyi isə bədəninə ağırlıq verir və bununla ona bu rahatlıq hasil olur. Ona əziyyət verən bir şeydən və həmçinin ona ağırlıq verən şeydən rahatlaşmış olur. Və Allah Teala'dan istəyirik ki, günahlarımızı bağışlasın. İnşallah buradakı faydaları da götürək. مَا كَانَ عَلَيْهِ النَّبِيُّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ مِنْ تَمَامِ تَعَلِّقُ قَلْبِ ذِكْرَ وَمَحَبَّةِ وَطَلَبِ مَغْفِرَةِ. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin qəlbinin Allahın zikrinə bağlanması, onu sevməsi və ondan məğfirət diləməsi. Tənzihullahu min ən yudkara fi mitli hədil əməkin vələv bi raddis sələm. Yəni, Allah Teala'nın belə bir yerdə zikr olunmaqdan tənzih edilməsi, uzaq tutulması, hətta salam qaytarmaq olsa belə. Və həmçinin faydalardan məğfirət sifətinin Allaha isbat olunması və bu da Allaha layiq şəkildə olmalı. Və həmçinin
sünnədəndir ki, ayaq yoluna girən insan sol ayağı ilə girsin və sağ ayağı ilə çıxsın. Məscidə girərkən isə əksinə, sağ ayaqla girib sol ayaqla çıxması müstəhəbdir. Və həmçinin faydalardan Peyğəmbər sallallahu aleyhi və səlləmin sözü "Ğufranək", məni bağışla. Yəni, insan bədənə əziyyət verən bir şeydən yüngülləşdiyi zaman günahın da əziyyətini xatırlayır. Və Allah Teala'dan istəyir ki, günahın əziyyətindən onu yüngülləşdirsin. Necə ki, bədənə əziyyət verən bir şeydən onu yüngülləşdirdiyi kimi. Və həmçinin faydalardan yukrav italatul muktub ba'da qada'il haceti li səbəbeyni. Ayaq yolunda insan ehtiyacını bitirdikdən sonra orada çox qalmağın məkruh olması. Birincisi, ehtiyac olmadan insan ayıb yerinə açdığına görə və ikincisi isə ayaq yolu şeytanların məskəni olduğuna görə və xəbis nəfslərin olduğu yer olduğuna görə, məskəni olduğuna görə insan ehtiyacını bitirdikdən sonra orada çox qalmamalıdır.